Hoş gördük hörmətli ANT kanalının tamaşaçıları. Həmişə olduğu kimi yenə bu cümə axşamı günü siz əzizlərlə görüşə gəlmişik. Bu verilişimiz Azərbaycan tarixində çox mühüm iz qoymuş bir hadisə ilə, Azərbaycan istər milli məfkurəsində, istərsə də milli hərəkətində mühüm bir mərhələni tutan mühüm bir hadisə olan 21 Azər hərəkəti ilə Ataturk həmin hərəkətin il dönümü ilə bağlı dövrə təsadüf etdiyindən biz bu qərara gəldik ki, siz əzizlərə bu hərəkət haqqında bir qısa məlumat verək. Yəni bizim verlişdə əslində xronoloji qaydada getməli olduğu halda bəzən fikir verisizsə ordumuzun müzəffər ordumuzun qələbələri ilə bağlı məsələn biz müəyyən mənada bir xronoloji ardıcıllığı pozduq. Bu gün isə 21 Azər hərəkəti haqqında danışmamaq ən azı o hərəkətdə iştirak etmiş, canlarına keçmiş soydaşlarımızla bağlı onda deyim ki, bir haqsızlıq olardı. Ona görə də bu qərara gəldik ki, bu gün 21 Azər hərəkəti haqqında danışaq. Əslində hər bir insanın həyatında olduğu kimi hər bir xalqın həyatında olduğu kimi həmin o mərhələyə aparacaq, 21 azər hərəkətinə aparacaq yolun özünün hardan başladığına diqqət yetirsə daha yaxşı olardı. Bəzən Azərbaycanın şimalı ilə cənubundakı fərqləri haqqında danışarkən Azərbaycanın, Azərbaycanın şimal Azərbaycan şimal hissəsinin müstəqilliyə qovuşmasının səbəbi ilə niyə Cənubi Azərbaycanda bu qovuşma alınmır deyə istər istəməz bir çox istər dövlət xadimləri olsun, istər Azərbaycan ziyaaları özlər özlərinə sual verirlər. Burada bir şeyi unutmaq lazımdır ki, Şimala Azərbaycanın qacarlardan qoparlaraq Rusiya işğalı altına düşəndən sonra Azərbaycanın bu iki bölgəsində tarixi proseslər tamamilə fərqli bir şəkildə getməyə başlamışdı. Belə ki, şimali Azərbaycan Rusiya tərkibində müstəmləkə olduğu halda, cənubi Azərbaycanda Qacarlar hakimiyyətdə olduğu dövrdə bizim Cənubi Azərbaycan adlandırdığımız Qacarlar səltənətində isə Qacarlar məmləkətinin Vəli Əhd nininin yerləşdiyi bir ölkə kimi nəzərdə tutulurdu. Bunu hətta o vaxtçı Rusiya səyyahları da qeyd edirlər ki, Azərbaycan Qacarların taxı lambarıdır, Azərbaycan Qacarların həyat mənbəyidir, Azərbaycan Qacarların ordusunun mənbəyidir. Yəni bütün baxımdan şimali Azərbaycandakı durumla cənubi Azərbaycandakı durum Çox fərqli idi. Məsələn, şimalı Azərbaycandan olan insanlar hakimiyyətə o vaxt buraxılırdılar ki, hakimiyyətə onlar mütləq ya rus ajanı olmalı idilər, ya xoşda Rusiya işləməlidilər. Hətta ən kiçik vəzifələr belə veriləndə mütləq bu tələb olunurdu. Və xüsusilə də bu 46-cı ildə çar Rusiya tərəfindən keçirilən islahatdan sonra şimalı Azərbaycanda elitar təbəqə Ə, kəskin şəkildə belə deyək ki, Rusiyaya bağlanmalı olduğu halda şimalda bu fərqlidir. Niyə? Çünki belə deyək, şimalda cənubdakı Azərbaycanlılar, hansı ki, ə, Qacarlar özləri də ə, belə deyək, oranı təmsil edirdilər və daha çox Azərbaycanı təmsil etməyə görə, çünki bu onların özləri bir Azərbaycan sülaləsi idi. 1900 e, deməli 20-ci illərə qədər çox fərqli bir proses getdi. E, i̇stər deməli məsədin e, məsədin Şah Qacarın dövründə, istər Müzəffərəddin Şah Qacarın dövründə, e, sonra hakimiyyətdən devrilmiş, yəni çox da hakimiyyətdə qalmamış e, Məmmədəli Şah Qacarın dövründə Əstarsa da heç o belə şahlıq bəhrəsində addım atmamışdılar. Əhməd Şah Qacarın dövründə günəydə vəziyyət tamamilə fərqli idi. Məsələn, diablə laiki guya Qacarlar Azərbaycanın inkişafı üçün heç bir addım atmamışdılar bu haqsızdıq olardı. İstər məktəblər açılması baxımından, istərsə də iqtisadi baxımdan həmişə maksimum Qacarlar sülaləsından olan hökmdarlar çalışdılar ki, Azərbaycanın şah filəsi məyəni bir mənada təbii ki, o dövrün belə deyək, şərtləri daxilində. Və hansı hadisə baş verir? Deməli, Əhməd Şah Qacar hakimiyyətdən devrildikdən sonra bu hadisələr deməli 21-25-ci illər arasında baş verən hadisələrdir ki, İndiyana qədər, İndiyana qədər İranda ona qədər yenə təbii cənan adlanmırdı, məmləkeyət məhrusi Qacar adlanırdı. Məmləkeyət məhrusi Qacarda e, birdən birə e, Pəhlevilər sülaləsinin hakimiyyətə gəlməsi ilə bağlı ordakı yaşayan azərbaycanlılar çox ağır sınaqlarla üzləşdilər. Məsələn, bəzən bəzi mənbələrdə həqiqətən belə göstərilir ki, pəhləvlərin özünün də müəyyən bir bağlılığı var idi. Məsələn, Rza Şah pəhləvlərinin anasının ayırım, yəni şimal Azərbaycandan getmiş bir ayırım olması, haqqında, ayırım qızı yəni olması haqqında məlumatlar olsa da, Rza Şah pəhləvlərinin dövründə sözün əsl mənasında Ə, Azərbaycan türklərinə divan tutulmasına başlanıldı. Bax o 21 Azər hərəkətinə gedən yol oradan başlayır. Yəni ə, türklərin, Azərbaycan türklərinin dilləri, ondan sonra məhəyyətləri, ondan sonra yaşadıkları bölgələrin tapanomikası, hətta inzibati quruluşlarına belə Rza Şah Pəhləvi əl qoymağa başladı. Bəzən tarixçilər öz aralarında belə bir söhbət edirlər ki, nəyə görə Rusiya tutduğu bölgələrdə Türklərə qarşı amansız davrandı və eyni zamanda hakimiyyətə gələn Pəhləvi sülaləsi İran'da Türklərə qarşı amansız davrandı. Məncə bunun əsasən bir səbəbi var. Bu nədən ibarətdir? Ağcəb Rusiyanınələ keçirdiyi coğrafiyaya baxsaq, O coğrafiya başdan ayağa türk coğrafiyası idi. Xüsusilə də Cənubi Qafqazda. Digər tərəfdən Cənubi Qafqazı ələ keçirmək istəyən Rusiya orada türk dövlətləri ilə toquşmuşdu, Osmanlı ilə müharibə aparmışdı və Qacarlarla. Ona görə təbii ki, onların türkələrə baskısı güclü olmalı idi. Digər tərəfdən təbii ki, Rusiya Kırma qarşı amansız davranmalı idi. Niyə? Çünki vaxt var idi ki, ə e, Moskva çarları Qırım e, xanlarına xəraç verirdilər. Düzdür, biraz mətləbdən uzaqlaşdıq. Eyni zamanda təbii ki, şahpəhləvi də indiyənə qədər, e, yəni faktiki olaraq e, Selcuklardan üzübəri e, 11-ci əsrin ortalarından ta deməli e, 20-ci əsrin əvvəllərinə qədər e, dəyişməz bir şəkildə e, türklərin hökumətdə olduqları bir bölgədə təbii ki türklərin izlərini itirməyə çalışma çalışırdı. Və nail oldu məyənədə. Məsələn, hələ də bu gün Pəhləvlər dövründə adları dəyişdirilmiş yerlər saxlanılır. Məsələn, Sulduzun adı dəyişdirilib və s. Üstəgəl hər dəfə deməli Pəhləvi rejimi dövründə həyata keçirilən inzibati islahatlar zamanı Məhsusum çalışırdı ki, Azərbaycan ayrı-ayrı ostanlıqlara parçalansın və bu gün, bugünkü mənzərədə biz baxsaq, Azərbaycanın tarixi torpaqlarının əksəriyyəti Qərbi və Şərqi Azərbaycan ostanlıqlarından kənarda qalıb. Bura təbii ki, biz Qazvinin də, deməli, Qazvin, Şənşehər, Məhdən və digər Ərdəbil və digər ostanlıqlar biz görürük ki, bu gün Cənubdakı Azərbaycandan Yəni Azərbaycan adını daşıyan ostanlıqlardan ayrılıb. Bunun da təməli məhz Zəshah Pəhləvi dövründə qoyulmuşdu. Və istər-istəməz bəzən Zəshah Pəhləvinin, yəni Pəhləvi rejiminin apardığı anti-Türk siyasətinə qarşı bəlli çıxışlar olurdu. Lakin bu çıxışlar adətən qamçında boğulurdu. Və nəhayət E, 21 azər hərəkəti ərəfəsi deyək, e, yəni e, 39-cu illərin sonu, 40-cı illərin əvvəllərində bütün dünya sanki iki cəphiyə bölünmüşdü. Faşist və antifaşist cəphiyə. Onda nəzərə alsaq ki, e, faşist Almaniyasının e, ideologiyası, e, deməli, ırqçılıq üzərində qurulmuşdu. Eyni şeyi deməli e, Zəşah Pəhləv də həyata keçirirdi. Və hətta o zamankı e, mənbələrin yazdığına görə Tehran qaynaşırdı Alman casusları ilə. Hətta doktrinada da irəli sürülmüşdü ki, e, Alman tanklarının üstünə yazılırdı ki, e, arilər yenidən getdikləri yolu təkrarlayacaqlar və bu yol nə təsvir edilirdi? Berlin, Bakı, Bombey. Yəni bu e, faşist ideoloqlarının qurduğu bir siyasət idi. Və təbii ki, o siyasətdə guya Asiyadakı ariləri də e, farslar təmsil eldiyindən avtomatik Alman faşistlərinin ən yaxın müttəfiqlərindən biri belə çıxdı ki, İran olmalıdı. Vərza Şahpəhləvi də e, məhz bu siyasətə uymuş, ona görə də e, başlanacaq II Cəhan Savaşında daha çox Almanların yanında yer almağı düşünürdü biz bilirik ki deməli baxmayaraq ki II Dünya Müharibəsi 39-cu ildə başladı, lakin 39-cu ildə eləcə də 40-cı illərdə, yəni elə bir aktiv hərbi əməliyyat müşahidə edilmir 39-cu ilin sentyabrından ta 40-cı illərin əvvəllərinə qədər. Və 40-cı illərin əvvəllərində artıq biz görürük ki Almanların kütləvi şəkildə deməli İtalyanları bombalaması, İtalyanlarla deməli İngilis qoşunlarının toquşmaları Afrikada eee Laçin dünyanın o vaxtki super gücləri ilə olan istirinə müharibə qoşulması ilə vəziyyət kökündən dəyişir. Eee Rza Şah Pəhləvinin nəyə görə Almanlar tərəfində döyüşməsi o qədər də sirli şey deyil. Yəni bayaq dediyimiz o arçili fəlsəfəsi ilə yanaşı digər tərəfdən onu da qeyd edəlim ki hətta ə, faşist almanya sinan pehlevi irana arasındakı danışıqlar zamanı belə qərarlaşdırılmışdı ki ə, cənubi qafqazın və orta asiyanın 16 ən böyük şəhəri ə, farslara verilməliydi, yəni irana verilməliydi. Onda deyim ki, o şəhərlərin içərisində ə, təəssüf ki, biz Gəncəyə və Bakının da adını görürük. Hətta Dərbəndin də pağmaraqçe o fars imperiyasına daxil olmayan şəhərlərdir. Yəni biz bilirik ki hakim sülalə türk güdscə o türk, türk dövləti olaraq adlandırılsa, İran sadəcə coğrafiyadır və dediyimiz şəhərlər heç bir vaxt İran coğrafiyasına aid edilməyib. Və mətləbdən biraz da uzaqlaşsaq, onun deyək ki daha yaxşı olar ki fasşovinistləri onların belə deyə ana qaynağı olan Firdovsi'ni bir daha yaxşı oxrunsunlar. Qoq bir də göstər ki, Firdovsi İran deyəndə Həran nəzərdə tut, Turan deyəndə har harda nəzərdə tut. Turan halda Alman faşistləri bu 16 şəhər olaraq deməli söz vermişdi. Vəssavi ittifaq müharibəyə girəndən sonra, təbii ki, artıq İran ərazisindən olan pozuculuq fəaliyyəti tez-tez Sovet kəşfiyyat orqanlarının əlinə keçirdi. Onların pozuculuq fəaliyyəti haqqında ki, Məlumatlar və hərəkətlərin mövzusu bəzən e, deməli yerindəcə həll edilir, deyəmnistər casuslar ilə keçilirdi və sair. E, digər tərəfdən ilin e, bir azər hərəkətinə gedən yolun başqa bir cığırı deyək. E, 20-ci illərin sonu, 30-cu illərin əvvəllərində e, vaxtilə Qacarlar İranından Azərbaycanə gəlmiş soydaşlarımızın kütləvi şəkildə Ə, Azərbaycan Sovet Respublikasından qovulması olmuşdu. Bir tərəfdən bu əhali ə, qrupu, digər tərəfdən ə, indiyənə qədər ə, İran arasında aparılan anti-türk siyasəti, narazı qalan qüvvələr ə, və üstəlik də ə, İranın özündə ə, faşist Almaniyasına narazı olan qüvvələr, bunlar artıq belə deyək 21 Azər hərəkətinin əsas ıı, nüvəsini təşkil etməyə başladı. Və belə bir vaxtda ıı, Sovet hökuməti 1921-ci ildə ıı, imzalanmış müqaviləyə əsasən, o müqavilənin deməli 5 və 6-cı bəndlərinə əsasən ıı, Cənubi Azərbaycanə qoşun yeritdi. Və bu qoşun hissələrinin əksəriyyətinin indiki Azərbaycan, yəni Sovet Azərbaycanı ərazisindən getməsi haqqında məlumat var. 1-ci sərhəd qoşunları idi. Ondan sonra Yevlaqda yerləşən qoşunları idi. Yəni avia zərbə qüvvəsi deyilən bir qüvvə idi. Ondan sonra hətta Azərbaycan diviziyası. Onda deyim ki, Azərbaycan diviziyaları necə qur təşkil olunmuşdu? Sovet İttifaqı İkinci dünya müharibəsinə girəndə ə, xüsusi deməli milli diviziyalar təşkil edilmişdi. Bu milli diviziyaların təşkilinin məqsədi nə idi? Birinci növbədə ə, rus dilində verilən əmrləri başa düşməmək. Buna görə də həmin o milli ə, dediyimiz diviziyaların əsas deməli əmr dili ə, öz dilimizdi, Azərbaycan dili idi və bu diviziyada ə, deməli indi ki Azərbaycan, yəni Şərqi Qarabağ Azərbaycan əsanlıqlarına və deməli ingir tərəninə razılışma əsasında elə yerləşdirdi ki, deməli deyiləm ə, xəttindən bu bol, bola bol xəttinə qədər yuxarıda isə təbii ki cəmi Azərbaycan tarixi sərhədləri boyu isə Sovet qoşunları yerləşdirilir. Və Sovet qoşunlarının ə, bəlli bir dövrdə Ə, Azərbaycanda olması ə, onun Sovet Azərbaycanı ilə əlaqələrini gücləndirdi. Və artıq deməli SSR-də belə bir praktika var idi. Bölünmüş xaqlar prinsipindən istifadə edərək ə, qonşu ölkələrin ərazilərini özünə birləşdirmə taktikası. Məsələn, buhar da özünü göstərir. Ə, bu özünü deməli Bessarabiyanı Rumuniyadan qopardaraq Moldova ilə birləşdirilməsində və Moldova Sovet Sosialist Respublikasının yaradılmasında. Ondan sonra Qərbi Ukrayna adı altında e, böyük bir ərazilərin qopardılaraq e, Ukrayna ilə birləşdirilməsi və Ukrayna Sovet Sosialist Respublikasının ərazisinin genişləndirilməsi, hətta Karpat Ukraynası deyə məfhumun yaranması. Ondan sonra Qərbi Belarusiya adı altında e, Polşa torpaqlarının bir qisminin ə e, serial birləşdirilməsi. Və belə bir şey e, bu istiqamətdə də gözlənirdi. Ona görə də e, o vaxtki Sovet hökuməti maksimum çalışırdılar ki, Cənubi e, Azərbaycanda olan istər rəhbər heyət, e, istərsə də dəbələ o məsləhətçilər, ayrı-ayrı e, -ayr bölgələrdəki e, rəhbər adamlar e, daha çox azərbaycanlı olsun, Azərbaycan düşlü olsun. Ona görə də biz deməli Sovet qoşunlarının orada olduğu müddəti bir neçə mərhələyə ayırırıq. Məsələn 1941-ci ildən 44-cü ilə qədər, mə- 44-cü ilə qədər olan mərhələ, 44-45 və 45-46 olaraq. 41-dən 44-ə qalan qədər olan dövr ərzində sözün əsl mənasında güclü şəkildə bir milli oyanma baş verir. Yəni təsvir eləyirəm ki, dəmirə, dəmirə Azərbaycanlı qəzet görmürəm. İndi nə qədər Azərbaycanla tamaşa görmürəm, Azərbaycan dilində radio verilişləri olmayan və Azərbaycanlıların böyük əksəriyyətinin yaşadığı bir bölgədə kütləvi şəkildə Azərbaycan dili işləməyə başlayır. Və artıq deməli Cənubi Azərbaycanda özünün müdafiə qüvvələri deyilən qüvvələrin əsası da qoyulur. Məsələn, rəhmətli Səhrab Tahir ilə söhbətdə qeyd etmişdi ki, xüsusi zabitlər heyəti hazırlanırdı. O zabitlərə Qızılbaş zabitlər deyirdilər və onların əksəriyyəti Bakıda təhsil alıb Cənubi Azərbaycana göndərilirdi və ikinci mühüm şey, deməli, birinci farsşovinizmə qarşı mübarizə idi, yəni fars dilinin yavaş-yavaş sıxışdırılması. -yavaş i̇kinci isə möhtəşirliyə qarşı mübarizə idi. Və artıq deməli 42-ci il Tehran konfransında həm Sovet qoşunlarının stabil oturacaqları yer müəyyənləşdirildi. Digər tərəfdən 44-də ikinci bir mərhələ başlayır. Bu dəfə ə cənub Azərbaycanın sənaye sahələrin inkişafına başlanılır. Ki gələcəkdə qura biləcək bir dövlətin, yəni belə də deyə də, faktiki Sovet ittifaqı vaxt cənub Azərbaycana artıq şimal Azərbaycanın bir hissəsi kimi baxırdı. Və güman eləyirdi ki, gələcəkdə 100% bu ərazilər Azərbaycanla bir yerdə Azərbaycan Sovet Sosialist Respublikası adlanacaq. Laşım, deməli 45-ci ildə Artıq vəziyyət dəyişməyə başlayır, xüsusilə də e, Potsdam konfransından sonra. Bəs bu proseslərin gedişinə şah hökumətinin taleyi nə oldu? Təbii ki, e, İngilis qoşunları ilə Sovet qoşunlarının razılaşdırılmış şəkildə həmin bölgəyə girməsində əsas niyyət, əsas qayə, əsas e, deməli məqsəd Qəzza sahəyə devirmək idi. Niyə e, söhbətimizin əvvəlində dediyimiz kimi Almaniyayla müttəfiq olduğuna görə. Təbii ki, Çaşşah Pəhləvi hakimiyyətə saxlanıla bilməzdi. Ona görə, ə Amerikalılar məsələn bir dəfə cəhd elədilər ki, ə, hakimiyyət dəyişikliyi, yəni sülalə dəyişikliyi ilə nail olsunlar. Və elə də deməli Qacarlar sülaləsinin nümayəndəsi ilə sualtı qayıqda deməli danışıqlar gedir lakin danışıqlar zamanı təəssüf ki, ə, qacarlar sülaləsindən olan, yəni hakimiyyətə gətiriləcək insan Hacarı və hakimiyyətə gələrsə ə, türk dilinin ə, İran deyilən məmləkətdə dövlət dili olacağı məsələsini irəli sürür. Bu isə təbii ki, abşin cəzası da ingilteranın hesablarına düz gəlmirdi. Hətta SSRM. Və sanki bu ə, söhbətinlə özü də bilmədən həmen Qacarlar sülaləsi nümayəndəsi Qacarları yenidən hakimiyyətə gətirmək şansına bir xətt çəkdi üstündən. Və o zaman, ıı, İngilis-Amerikan qüvvələri ıı, Rza Şah Pəhləvinin oğlu Məhəmməd Rza Pəhləvinini deməli hakimiyyətə gətirdilər. O qədər də yaxşı yox idi o zaman. Və bunu Sovet hakimiyyəti ilə də ə, razılaşdırmaq məqsədi ilə hətta ə, Moskvada görüşlər də olur. Həmmətrazə Pəhləvi ilə, Stalinin hətta şəkilləri də var. Yaxınca operatorumuzdan qarşılısa, o şəkillər azizlərimə göstərlətdi. Və bütün bu danışıqların, ə, deməli, əsasında qıvamı Sultanə deyilən və belədir o da şeyxbahdan qalmışdı Zaşah Pəhləvinin dövründən salaqadmi idi və e, Məhəmməd Rıza Pəhləvinin hakimiyyətinin legitimləşdirilməsi üçün istər ingilislər, istər, istər amerikalılar əllərini çevirməyiblər. Və artıq e, BMT yaranandan sonra e, çox təəssüf ki, əsas məsələlərdən biri, daha doğrusu, ilk müzakirə edilən məsələ messi Xanıbazərpaça məsələsi oldu. Yəni ciddi cəhətlə BMT tələb elədi ki, Sovet qoşunları çıxardsın Cənubi Azərbaycandan. Bu zaman Cənubi Azərbaycanda xeyli böyük addımlar atılmışdı. Təbriz Universiteti açılmışdı. Sonra teatr açılmışdı. Təbriz Teatrı açılmışdı. Ondan sonra Çərtəsəfətində deməli ərbapların çoxlarının torpaqları alınıb kəndlər arasında bölüşdürülmüşdü. Bir çox məsələlər, yəni məsələn, böyük bir hissəsi bir çox deyəndə artıq deməli milliləşdirilmişdi. Və artıq deməli 45 noyabr etibarən qoşqundan çıxarılması üçün siz güclərin hətta 46-ya qədər davam edir tank diviziyalarının sıradan olması. Belə bir vaxtda Seyid Cəfər Pişəvəri ə Milli Hökumətin başçısı bu qərarə gəlir ki, artıq Azərbaycan Milli Konqressinin toplanışında dövlət yaradılmasının qərarına gəlirlər. Və dövlətin konstitusiya şrtləri hazırlanır və o dövlətdə qərbəd ki, təkcə bugünkü Cənubi Azərbaycan əhalisi iştirak etmirdi. Həm Cənay Azərbaycanın gəlişməsində, həm mə o dediyimiz məhsulların açılmasında millî şuurun oyanmasında şüneynəm yanaşı quzeydə iştirak edirdi. Hətta mənbələrə görə mətbuat işlərinə cavabdeh olan Quluxan Borçalılı haqqında şahə o qədər məlumat aparmışdılar ki, hətta şah onun dilindən asılacağı haqqında söz söyləmişdi. Və eee 1945-ci ilin noyabrından 46-cı ilin dekabrına qədər həyatda olmuş heç bir il, bir ildən az müddətdə, çox müddətdə e, qurulmuş milli hökumət 1918-20-ci illərdə qurulmuşmalda qurulmuş milli hökumətin sancı e, belə dəhdə həyatını yaşadı. Lakin də haps formada, daha yebecə formada. Yəni e, milli hökumət başqa bir şey istəmirdi ki, Türk dilinin dövlət dili olmasını istəyirdi Azərbaycan da. Türk dilinin məktəb dili olmasını istəyirdi Azərbaycan da. Başqa bir şey istətmirdi yüz millə haqqlarını tələb eləyirdi. Hətta İranın parçalanmasını belə istəmirdi. Azərbaycana müxtəriyət istəyirdi, başqa bir şey istəmirdi ki. İranın demokratikləşdirilməsini istəyirdi, başqa bir şey istəmirdi ki. Və qərbə burasıdır ki, hiləgər e, Fars sarayayanları Ə, hətta Stalin-in andra bilmişdilər ki, ə, orada heç kəsə toxunulmayacaq. Lakin belə burasında oldu ki, məs bu hökumət qam içində boğlanıb boqdurulandan sonra deyən birbaşa ingilis və ə, amerikan təlim mütəxəssislər şəhər ordusunda döyüşürdülər. Dövlətlər məkseriyyəti onların nəzarəti altında aparılırdı. Hətta hərbi qüvvələrdən də yardım edilirdi. Və bəzən tiəblərləkin hə onda ə, Sovet hökuməti bir mələk idi sanki. Xeyr, Sovet hökuməti mələk deyildi. Mə Sovet hökuməti tərəfindən ə, həmin deməli milli hökumət devrilmələrindən sonra şimalda gəlib sığınacaq tapmış neçə neçə zialımız məhv edildi. Məsələn, Muhammad Priya 22 Sovet həbsxanasında yaşatdı. Seyd Cəfər Pişəvər Yevlaq yolunda e, bəlli olmayan bir şəkildə, faciəvi şəkildə öldürüldü. Faktiki olaraq öldürüldü. Və neçə-nəçə e, bu cür öndə gedən ziyaalımız Şimal Azərbaycanına sığınandan sonra məssovet rejimi tərəfindən məhr edildi. Lakin heç kəs e, o milli hökuməti bizdə rahat unutdura bilmədi. E, bu gün də məsələn e, dərsliklərimizdə tarix dərsliklərimizdə biz bunu haqqında geniş danışırıq milli hökumət haqqında onun bayrağı haqqında onun gerbi haqqında o dövləti qurmuş kişilər haqqında e, bu gün bizim gənclər məlumat alırlar və təbii ki nə qədər ki Azərbaycan milləti var o milli hökumət Juneydə qurulmuş milli hökumət e, bizim yaddaşımızda qalacaq onu bizim beyinimizdən silmək mümkün olmayacaq. E, Təsadüfən çox az bir dövrdə, yəni dediyim kimi 1 ildən çox olan bir dövrdə bu qədər maliyyətə maliyyətləri e, qrup yıra da bilən bir millət təbii ki tam azadlığa layiqdir. Və o azadlıq uzaqda deyil. Verilişimizin sonunda mən təbii ki e, o millə ideyaları coşduran millət yolunda canını fəda etmiş o milli hökumətin nümayəndələrinə onların bir çoxu məəllimim də olub. Onları mən, Onlar mən rəhmətlağmaq istəyirəm və onların hər biri bugünkü günə Azərbaycanda ki, milli oyanışın simge rəhmət çevriləcək bir şəxsiyyətdir. Keçmişini undanı, təbii ki, gələcək başdamır. Keçmişimizi unutmaq ki, gələcək bizi toplan qarşılamasın. Ona görə də verilmişin sonunda bir daha həmin milli hökuməti quran kişiləri sayğı ilə anır. Onlar uğurlar qarşısında baş şair, onlara uldandan rəhmət diləyirəm. Sağ olun, sağlamlıqla qal.